Bu çox vacib bir məsələdir. Bununla bağlı bizim partiyamızın, Milli Cəbhə Partiyasının da layihələri və təklifləri olubdu zaman-zaman. Hətta hörmətli sədrimiz Razi Nurullayevin 2018-ci ildə prezident seçkiləri zamanı deyək ki, o proqrama da daxil idi, həmin təkliflər proqramına. Milli İslam modelinin formalaşdırılması, yəni Azərbaycan xalqının milli mənəvi dəyərlərinə sökənən, keçmişimizə və gələcəyimizə sökənən tariximizi ihtiva edən özündə, yəni dövlətçiliyimizi və dövlətimizi xüsusiyyətlərini təzahür etdirən cəmiyyətin ruhuna uyğun milli İslam modelinin, biz heç də demirdik ki, yeni bir təriqət yaradaq, yeni bir cərəyan yaradaq, yeni bir missiya ortaya qoyaq. Xeyr, yəni öz kökümüzə, öz tariximizə, özəyimizə bağlı bir İslamı, hansı ki bu bizim qardaş Türk dövlətlərində də var, elə Türkiyənin özündə də formalaşıbdır, hətta digər müsəlman dövlətlərinin də hərəsinin özünə məxsus bir İslam modeli var. Təəssüf ki, bu Azərbaycanda olmadığından xaricdə formalaşmış İslam modelləri gəlib təzahür elədi Azərbaycana və müxtəlif burada cərəyanlar yarandı, hətta radikal qruplar yarandı və son dövrlərdə də bu şahidi olduğumuz müəyyən qruplaşmalar, müəyyən fikir insanlar, hətta dövlətin əleyhinə çıxan insanlar peyda oldu ruhanilik adından, din xadimi adından. Ona görə orta məktəblərdə ümumiyyətlə dinin marifləndirici aspektdən şagirdlərə tədris olunmasını biz təklif etmişdik. Hansı formatda? Bilirsiniz, bəzən bunu deyəndə bu müxtəlif adamlar, müxtəlif məmurlar dərhal qıcıqlanırlar. Hansı ki, o şəxslər ki, ateizm ruhundan hələ qurtula bilməyiblər, hələ də kommunist təfəkküründədirlər, əzan oxunanda az qalırlar, qulaqlarını tutsunlar. Yəni, o insanlar bunu qavraya bilmədi və elə qəbul etdilər ki, sanki biz deyirik ki, orta məktəblərdə din tədris olunsun. Məsələn, deyək ki, namaz oruc öyrədilsin. Xeyr, biz bunu demirik. Biz deyirik ki, marifləndirmə iş aparılsın. Məsələn, bu gün 11-ci sinifi bitirən bir insandan, bir şagirddən sual verək ki, Məhəmməd Peyğəmbər neçənci ildə anadan olub, neçənci ildə vəfat edib və onun ümumiyyətlə həyatda missiyası nədən ibarət olubdur? Və yaxud da İsa Məsihin rolu nədən ibarət olubdur? Musa Peyğəmbərin rolu nədən ibarət olubdur? Krişna, deyək ki, dini Azərbaycanda mövcud olan, deyək ki, təriqətlərdən, dinlərdən biridir. Bəhailik bunlardan biridir. Bunların haqqında gəlin görək, bu orta məktəbi bitirib universitetə qəbul olmağa hazırlaşan şagirdin beynində nəsə varmı? Yoxdur.